Bakı xəbər xatırladı ki, Azərbaycan Prezidenti İlham Əliyev 7-ci Qlobal Bakı Forumundakı çıxışı zamanı İrəvanın münaqişənin həlli üzrə hazır ki, danışıqlar formatının dəyişdirilməsi cəhdlərinə sərt cavab verib. Dövlət başçısı qeyd edib ki, Ermənistan hökumətinin danışıqların formatını dəyişdirməyə cəhd etməsi qəbul edilməzdir. Dağlıq Qarabağ münaqişəsi və bu münaqişənin nəticələri barədə ətraflı danışan Azərbaycan Prezidenti bildirib ki, bu işğal beynəlxalq təşkilatların beynəlxalq hüquqa əsaslanan qətnamələrinin pozulması deməkdir və status quo qəbul edilməzdir. Onun dəyişdirilməsi üçün isə Ermənistan Azərbaycan ərazilərindən öz qoşunlarını çıxarmalıdır. Azərbaycan tərəfinin yüksək səviyyədə səslənən bu mövqeyini dəyərləndirən erməni ekspert Ayk Xanumyan bildirib ki, bu gün Qarabağ danışıqları Bakının diktə etdiyi şərtlər altında gedir və Nikol Paşinyan iqtidarı bunu nəzərə almalıdır. Düzünü desək, mən təsəvvür etmirəm ki, Azərbaycan nə vaxtsa Ermənistanın istəkləri ilə razılaşacaq. Onun sözlərinə görə, bu gün tərəflər həllin hər hansısa variantından kifayət qədər uzaqdır. Ermənistanın sabiq iqtidar partiyası olan Respublika Partiyasının sözçüsü Eduard Şarmazanov da eyni mövqeyini bölüşərək bildirir ki, Bakı İrəvanın mövqeylərini daha sürətlə sarsıdır və Paşinyan buna qarşı hansısa addımlar atmaqda acizlik nümayiş etdirir. Stat, aylar öncə Paşinyan parlamentdəki çıxışlarında keçmiş hakimiyyətin yalnız torpaqların qaytarılması ilə bağlı danışıqlar apardığını və müvafiq sənədlər olduğunu bildirirdi. İndi danışıqlarda yeni sənədlər olmadığı məqamını nəzərə alaraq, belə güman etmək olar ki, ya Paşinyan özü torpağı qaytarmağa hazırlaşır, ya da yalan danışır. Statın sonu. Ermənistanın sabiq baş naziri Vaciyev Manukyan da vurğulayır ki, Qarabağ məsələsində status quo-nu qoruyub saxlamaq artıq mümkün deyil. O qeyd edib ki, Ermənistanda hakimiyyət dəyişikliyindən sonra iqtidar qanadından olan bəzi nümayəndələr tərəfindən Qarabağ hərəkatı tarixinin bağlanması, yeni səhifənin açılması, hətta yeni səhifənin Qarabağ müharibəsindən daha önəmli olduğuna dair bəyanatlar verilib. Bütün bunlarsa onu göstərir ki, yeni hakimiyyət Qarabağ məsuliyyətini boynuna götürmür. Lakin tədricən vəziyyət dəyişməyə başlayıb. Nikol Paşinyanın Təhlükəsizlik Şurasının son iclasındakı çıxışından məlum olur ki, hakimiyyət Qarabağ məsələsi ilə bağlı məsuliyyəti öz boynuna götürməyə başlayıb. Manukyan bununla bağlı daha sonra qeyd edir ki, Qarabağın danışıqlar masasına qaytarılması mümkün deyil. İlk növbədə ona görə ki, Azərbaycan Qarabağda danışıqlar masasına oturarsa, bu o deməkdir ki, Azərbaycan dolayı yoluna bu və ya digər şəkildə Qarabağı tanıyır. Yəni, Azərbaycan istənilən yoluna bundan yayınacaq. Bunu yaxşı dərk edən Minsk qrupu belə bir vəziyyəti danışıqlara maniyə hesab edir. Minsk qrupunun bizə münasibəti də artıq dəyişib və Azərbaycan bundan yararlana bilər. Azərbaycanın Qarabağ məsələsindəki istəklərinə tədricən yaxınlaşmaqda olduğunu bildirən Manukyan daha sonra qeyd edib. Azərbaycan Qarabağ üzərində nəzarəti bərpa etmək üçün müharibəyə də əl ata bilər. Onlar zamanı müharibəyə hazırlıq məqsədi ilə istifadə edir. 2016-cı il aprel döyüşlərində yüzlərlə itki verdik, ordunun nöqsanlarını gördük, danışıqları davam etdirmək lazımdır. Tərəfdaş ölkələrlə Rusiya, Amerika və Avropa ölkələri ilə münasibətləri dərinləşdirməli, əlaqələr möhkəmləndirilməli, yeni tərəfdaşlar cəlb edilməlidir. Lakin təəssüf ki, bu məsələdə də biz Azərbaycana uduzuruq. Ümumiyyətlə, Ermənistanda hesab edirlər ki, Bakı beynəlxalq miqyasda uğurlu manevrləri ilə İrəvanı daha çətin duruma salmağı bacarıb. Minsk qrupunun həm sədr dövlətlərinin son bəyanatları bu günlərdə Avropa Parlamentinin qəbul etdiyi və Avropa Şurasına, Avropa Komissiyasının vitse-prezidentinə, Avropa İttifaqının Xarici İşlər və Təhlükəsizlik Siyasəti üzrə nümayəndəsinə yolladığı rəy bunun daha bir təsdiqi sayılır. Erməni şəxsçi Akop Badovlyan isə bildirir ki, bu vəziyyətdə Rusiyanın da getdikcə Azərbaycana meyillənməsi Qarabağ məsələsində İrəvan üçün böyük zərbədir. İş o yerə çatıb ki, Rusiya Serj Sarkisyan, Robert Kösəryan və Lazarev klubu vasitəsilə Azərbaycan işğal edilmiş ərazilərində Ermənistan tərəfindən yaradılmış separatçı rejimi Nikol Paşinyan hakimiyyətindən ayırmağa çalışır.
Badalyan keçmiş prezident Serj Sarkisyanın Xankəndinə getməsi və separatçı rejimin rəhbəri Bako Sarkisyanla danışıqlar aparması haqqında məlumatı xatırladaraq qeyd edir ki, məqsəd ərazilərin Rusiya ssenarisinə uyğun qaytarılmasıdır. Söhbət ilkin mərhələdə 5 rayonun qaytarılmasını nəzərdə tutan ssenaridən gedir. Maraqlıdır ki, ermənipərəst mövqeyi ilə tanınan Konstantin Zatolinin yaratdığı Lazarev klubunun Moskvada keçirilən iclasında da rayonların qaytarılması məsələsi müzakirə edilmişdi. Hərçənd Zatolin həmin iclasda Qarabağ separatçılarının dırnaqarası nümayəndəsini də dəvət etmişdi və bu dəvət separatçılara dəstək mənzərəsi yaradırdı. Lakin iclasda ərazilərin qaytarılması məsələsinin müzakirəsi Rusiyanın prosesini Kolpaşinyanla deyil, Qarabağ klanının uzantısı olan separatçılarla həll etməyə çalışdığı versiyasını yaratdı. Badalyan bu ssenarini Qarabağ tələsi olaraq təqdim edir. Görünür, ruslar münaqişənin öz ssenariləri üzrə həllinə çalışırlar və bunun üçün separatçılarla Paşinyan hakimiyyəti arasında yaranmış uçurumdan istifadə edirlər.